Tayland'da keçirilən ağırlıq qaldırma üzrə Dünya Kuboku idmançımız Dadaş Dadaşbəyli üçün uğurlu alınıb. Ağırlıq qaldıranımız Paris 2024 Olimpiya oyunlarına lisenziya xarakterli turnirdə 109 kilogram çəki dərəcəsində mübarizə aparıb. Atletimiz birdən qaldırma hərəkətində 177 kilogramı ram edib və bu hərəkətdə gümüş medala sahib çıxıb. O təkanlı qaldırmada 211 kilogramın öhdəsindən gələrək bu hərəkətdə də eyni uğura imza atıb. Toplamda 388 kilogram nəticə göstərən Dadaş yekun sıralamada da ikinci yeri tutub və yarışı 3 gümüş medalla başa vurub. Qeyd edək ki, sözü gedən turnirdə 110 ölkədən 449 atlet iştirak edib.